Elm və Təhsil Nazirliyi son zəngin tarixinin dəyişdirilməsi ilə bağlı məsələyə münasibət bildirib. Bu barədə Elm və Təhsil Naziri Əmin Əmrullayev bu gün keçirdiyi brifinqdə danışıb. O qeyd edib ki, təhsil ilini qısaltmaq, əvvəlki kimi mayın 30-una çəkmək təhsildən gözləntiləri azatmağa gətirib çıxara bilər. Mən indiki şagirdlərlə müqayisədə 2 il daha çox dərsə getmişəm. Şənbə günlərindən nəzər alsaq, bizim uşaqlarımız indi daha az dərsə gedir. Zamanında verilən həmin qərarın mahiyyəti bu idi ki, tədris ili nə qədər uzun olarsa, uşaqlarımız üçün daha yaxşı olar. Digər tərəfdən mayın 30-dan iyunun 15-inə dəyən müddətdə orta aylıq hava temperaturu ilə sentyabrın 1-i 15-i arasında elə bir fərq yoxdu. İnanıram ki, tədris müddəti nə qədər çox olarsa, o qədər yaxşı olar. Bizim son zəngimiz mayda olsa da, iyun ayında imtahanlar verirdik ilə qısaltmaqla təhsilə aid gözləntilərimizi də qısaltmış olarıq. Bunu isə biz istəmirik deyə Əmin Əmrullayev bildirir.